Üçüncü fəsil, qəzəb. Əgər qəzəbin nə olduğunu bilmək istəyirsinizsə, onun dərinliyinə baş vurun, onun haqqında fikirləşin, dəfələrlə onun dadına baxın, imkan verin o, içinizdə baş qaldırsın, imkan verin o sizə əhatə etsin, imkan verin o sizin qanınızı qaraltsın, onun əzablarını, ağrılarını, zəhərini hiss edin, varlığınız üçün onun yaratdığı qaranlıq dərəni görün, bu qaranlıq dərədən cəhənnəmə necə düşdüyünüzə fikir verin. Onun üzə aşağı axan bir sel olduğunu gözlərinizlə görün. Beləcə, qəzəbi hiss edin, duyun. Bunu dərk etsəniz, sizdə dəyişiklik baş verəcək. Həqiqəti bilmək, dəyişmək deməkdir. Həqiqət azad edir, amma bu, özünüzün olmalıdır. Nədir qəzəb? Qəzəbin psixologiyası belədir ki, siz nə isə istədiniz, kimsə onu əldə etməkdə sizə mane oldu. Kimsə yolunuzda durdu, sizin bütün enerjiniz nə isə əldə etməyə yönəlir. Kimsə bu enerjinin yolunu kəsdi, siz istədiyinizi ala bilmədiniz. Bax, onda bu, alt-üst edilən enerji qəzəbə dönür. Arzunuzu həyata keçirmək imkanınızı darmadağın edən, sizə mani olan o şəxsə qarşı. Sizin qəzəbiniz orijinaldır, çünki o, sizə məxsusdur. Sizə məxsus olan nə varsa, orijinaldır, xalisdir. Beləliklə, qəzəbin mənbəyini, onun hardan yarandığını tapın. Gözlərinizi yumun, içinizə doğru hərəkət edin. O itməmişdən əvvəl mənbəyə doğru gedin, onda siz boşluğa düşəcəksiniz. İrəliyə doğru hərəkət edin, daha dərinliyə gedin, elə bir yerə çatacaqsınız ki, orada qəzəb yoxdur. İçinizdə, mərkəzdə heç bir qəzəb yoxdur, bəs qəzəb hardan gəlir? Qəzəb heç vaxt mərkəzdən gəlmir, o egodan gəlir. Egoda saxta obyektdir. Əgər siz içinizin daha dərinliyinə getsəniz görərsiniz ki, qəzəbiniz kənardan, çöldən gəlir, mərkəzdən yox. Qəzəb mərkəzdən gələ bilməz, mərkəzdə boşluqdur, tamamilə boşluq. Qəzəb egodan gəlir. Ego isə cəmiyyət tərəfindən yaradılan saxta obyektdir. O, nisbidir. Qəflətən kimsə sizə zərbə indirir. Budur, ego incidilir, qəzəb peyda olur. İnsanlar qəzəblidir. Çünki onlar içlərində çoxlu qəzəbi boğub yatırıblar. Buna görə də onlar həmişə qəzəblidir. İlan olmur ki, qəzəbli olmasınlar. Uzaqbaşı onlar hərdən az. Hərdən də çox qəzəbli olurlar. Sizin bütün varlığınız içinizdə boğduğunuz qəzəblə zəhərlənib. Siz qəzəblə yeyirsiniz. Qəzəblə yeməyən şəxsi müşahidə etsəniz görərsiniz ki, onun fərqli keyfiyyəti var. Ona baxmaq xoşdur. Çünki o qəzəblə yemir. Ola bilsin ki, o ət yesin, amma qəzəblə yemir. Ola bilsin ki, siz tərəvəz, meyvə yeyirsiniz. Əgər içinizdə qəzəbi boğmuşsunuzsa, siz qəzəblə yeyəcəksiniz. Çünki yemək yeyərkən dişləriniz və ağzınız vasitəsilə içinizdəki qəzəbi çölə çıxarırsınız. Siz ağzınızdakı yemək ilə əzirsiniz ki, sanki düşməninizdir. Gələn dəfə sevgi ilə məşğul olun. Özünüzü müşahidə etsəniz görərsiniz ki, aqressiv olarkən etdiyiniz hərəkət edirsiniz. Üzünüzə baxın. Güzgüdə üzünüzün dəyişdiyini izləyin. Onda üzünüzdə baş verənləri görərsiniz. Qəzəbin və aqressiyanın bütün təhriflərini orada görərsiniz. Yeməyi götürəndə siz acıqlı olursunuz. Yemək yeyən insana fikir verin, sevişənləri göz önünə gətirin. Qəzəb elə dərinliyə gedib ki, hətta qəzəbin əşkisi olan sevgi də zəhərlənib. Yeyərkən də tam neytral bir fəaliyyət də zəhərlənib. Bu halda siz hər hansı qapını açırsınız, orada qəzəb görürsünüz. Kitabı stolun üstünə qoyursunuz, orada qəzəb görürsünüz. Ayaqqabınızı çıxarırsınız, qəzəb görürsünüz. Çünki qəzəb artıq sizi fərdiləşdirib. Əgər siz qəzəbdən yaxa qurtarmaq üçün onun nə olduğunu bilmək istəyirsinizsə, bu çox çətindir. Çünki qəzəbdən yaxa qurtarmaq fərq yaradır. Bu halda belə ehtimal irəli sürməyə başlayırsınız ki, qəzəbli olmaq pisdir, qəzəbsiz olmaq yaxşıdır. Ehtimal edirsiniz ki, şəhvət pisdir, şəhvətsiz olmaq yaxşıdır. Bir sözlə, bu yaxşıdır, bu pisdir kimi fikirlər yürüdürsünüz. Tamahkarlıq pisdir, tamahsız olmaq yaxşıdır. Əgər siz belə fərqlər yaratsanız, çətinliyə düçar olarsınız. Bu halda, əgər siz qəzəbi tapdalayıb keçsəniz də, o yalnız yatırılmış olacaq. Qəzəbin ya sevginin adi halda öz-özünə yaranması haqqdır. Bu vaxt, siz bir dünyadan başqa bir dünyaya keçirsiniz. Sevgi, hətta qəzəb də olsa, belə olur. Dediyim odur ki, əgər müsbət emosiyalar saxtadırsa, bu çox pisdir. Əgər mənfi emosiyalar orijinaldırsa, xalisdirsə, bu çox gözəldir. Hətta bütün bədənini qəzəbdən əssə də, bütün sinirləriniz qəzəb içində titrəsə də, qəzəb gözəldir. Acıqlanmış balaca uşağa bir nəzər salın. Bu vaxt qəzəbin gözəlliyini hiss edəcəksiniz. O uşaq bütün varlığı ilə qəzəbin içindədir. Üzü par-par yanır. Sifəti qıpqırmızıdır.
Hətta bu balaca uşaq belə qəzəbli olanda çox güclü görünür. Adama elə gəlir ki, bu dəqiqə o bütün dünyanı dağıdacaq. Bəs az keçməmiş nə baş verir? Nə olur o uşağa? Bir neçə dəqiqədən sonra hər şey ötüb keçir. O uşaq yenə də xoşbəxtdir, oynayır, evin ətrafından fırlanır. Bəs niyə o uşaq kimi olmuşsunuz? Siz bir səhvdən başqa səhvə doğru gedirsiniz. Həqiqətən də qəzəb çox davam edən emosiya deyil. Təbiətə itibarilə o ani haldır. Əgər qəzəb həqiqidirsə, yalnız bir neçə an davam edir. Əsl qəzəbin ömrü az olur. O çox gözəldir. O, heç kimə ziyan vurmur. Real, spontan olan bir şey heç kimə ziyan vurmur. Yalnız saxta olan ziyan vurur. Spontan olaraq qəzəblənən şəxsin içindəki qəzəb bir neçə dəqiqə sonra yox olur. O, sakitləşir, qəzəbdən təmizlənir. Özünüzü ikiyə bölməyin. Mən sizə ehtiyatlı olmağı təklif edirəm. Ancaq əgər vaxt yetişməyibsə, ehtiyatlı, ayıq-sayıq ola bilməzsiniz. Siz qəzəbin nə olduğunu bilmək üçün özünüzün mənfi emosiyalar cəhənnəmindən keçməlisiniz. Yoxsa onlar yatırılmış olacaq və istənilən anda, istənilən zəif anda vulkan kimi püskürəcək. Ən yaxşısı onlardan yaxa qurtarmaqdır. Ancaq onlardan yaxa qurtarmaq o demək deyil ki, gərək əvvəlcə ehtiyatlı olasınız. Birincisi, ehtiyatlı olmaq fikri başınızdan çıxar. Hiss etdiyiniz hər emosiyanı yaşayın. Bu, sizsiniz. Nifrət edən, pis, yararsız, hər nədirsə siz özünüzsünüz. Əvvəlcə imkan verin emosiyalarınız tam olaraq şuurunuza gəlsin. Bundan sonra siz ehtiyatla onları təhlükə şuurunuzda yatırda bilərsiniz. Bundan sonra gündəlik işinizlə məşğulursunuz. Onları yenidən geri gətirirsiniz. Bu yol onlardan can qurtarmağın düz yolu deyil. İmkan verin, emosiyalarınız üzə çıxsın. Onları yaşayın, onlardan əziyyət çəkin. Bu çox çətin və yorucudur, amma nəticəsi yaxşıdır. Siz bu emosiyaları yaşadınız, onlardan əziyyət çəkdiniz, onları qəbul etdiniz. Bu axı siz özünüzsünüz, özünüzü məcbur etmədiniz ki, onları ittiham edəsiniz. Çünki siz bu yolda özünüzü tapırsınız, tanıyırsınız. Emosiyalarınız da boğulmadan şuurlu yaşadılar. Onda onların öz başına qeyb olduqlarını görüb təəccüblənəcəksiniz. Onların sizə təsiri azalır. Onlar boğazınızda ilişib qalmır. Onlar tamamilə çıxıb gedəndən sonra siz müşahidə edirsiniz. Unutmayın, fikrimi səhv anlamayın. Mən belə demişəm, mənfi emosiyalarınızı ifadə edin. Amma mən deməmişəm ki, bunu açıq aydın edin. Belə olur ki, çox şey təhrif olunur. Tutaq ki, siz kiməsə acıqlanmışsınız, acığınızı ifadə edirsiniz. O bir şəxsi də hər halda, Gautama Budda, yaxud mərmər heykəl deyil ki, sakitcə durub sizə qulaq assın. O da nəsə edəcək, o da acığını bir özə verəcək. Onun bu halı sizi daha da qəzəbləndirəcək. Bu dəfə daha da qəzəblənirsiniz, qisas almaq istəyirsiniz. Getdikcə daha dərinliyə gedirsiniz, çünki sizə deyiblər ki, acığınızı bir özə verin. Bəli, düzdür. Mən sizə demişəm ki, acığınızı ifadə edin. Amma mən bunu açıqca etməyi nəzərdə tutmamışam. Əgər acıqlanmışsınızsa, gedib otağınıza girin. Qapını bağlayın, yastığınızı yumruqlayın. Güzgü qabağında durub öz əksinizin üstünə bağırın. Bu vaxta can çoxlarına demək istədiyiniz, amma demədiyiniz nalayiq sözləri özünüzə deyin. Əgər belə olmazsa, bunun sonu olmaz. Hər şey dairə ətrafına fırlanır. Biz isə onların son qoymaq istəyirik. Belə ki, sizdə kimə qarşı mənfi emosiya oyansa, buna səbəb başqa bir şəxs deyil. Məsələ bundadır ki, sizdə qəzəb adlı enerji var. Bu enerji kainata yayılıb. Siz onu içinizdə boğa bilməzsiniz. Qəzəbinizi kiminsə üstünə tökməyinizə ehtiyac yoxdur. Qəzəbli olanda hamama girə bilərsiniz. Piyada uzun bir yol gedə bilərsiniz. Bu deməkdir ki, içinizdə olan qəzəbdən azad olmaq üçün sürətli fəallıq lazımdır. Qəzəbli olanda yavaş sürətlə qaçın. Onda görəcəksiniz ki, qəzəbdən azad olmuşsunuz. Ya da heç qaçmayın. Yastığı götürüb onu əzişdirin, dişləyin. Onda əlləriniz və dişiniz sakit olacaq. Cəmi 5 dəqiqəlik katarsis nəticəsində siz sakitləşəcəksiniz. Sanki yükdən azad olacaqsınız. Bircə unutmayın ki, qəzəbinizi başqasının üstünə tökmək axmaqlıqdır. Qəzəb gözəldir, şəhvət gözəldir, amma gözəl olanlar da pis ola bilər. Bu sizin özünüzdən asılıdır. Əgər siz onları çərçivəyə salsanız, cəzalandırsanız, onlar pis olacaq. Əgər siz onları ötürsəniz, onlar ilahi olacaq. Ötürülən qəzəb mərhəmət olur. Çünki enerji eynidir. Budda rəhimlidir. Onun rəhimli olması nədəndir? Bu elə qəzəbin içində hərəkət edən enerjidir. Bu enerji indi qəzəbin içində hərəkət etmir. Eyni enerji xeyirxahlığa yönəlir. Sevgi hardan gəlir? Mənbəyi nədir? Budda sevir. İsa sevgidir. Şəhvətə yönəlmiş enerji sevgiyə çevrilir.
Unutmayın, əgər təbii hisslərinizi boğsanız, onları çərçivəyə salsanız, onlar zəhərli olur və sizin varlığınızı xaraba qoyur. Bu zəhər dağıtıcı və öldürücüdür. Ancaq siz onu dəyişəndə, o ilahi olur. Dəyişilməyə ehtiyac var. Laqeyd, pasifist insanlar dünyanın ən pis adamlarıdır. Onlar yaxşı adam deyil, çünki daxillərində vulkan gəzdirirlər. Belə adamların yanında heç vaxt özünüzü rahat hiss etmirsiniz. Sanki qarşınızda nəsə bir təhlükəli varlıq dayanıb. Siz bu təhlükəni duya bilərsiniz, ona toxuna bilərsiniz. Bu təhlükə onların içindən çölə çıxır. Əgər qəzəbiniz natamamdırsa, bu, həyata daxil olan yad adamla necə rəftar edəcəyini bilməyən itə bənzəyir. Ola bilsin ki, həyata daxil olan yad adam itin sahibinin dostu olsun. Bu halda it quyruğunu bulayır, hürmür. Yox, əgər həyata daxil olan itin sahibinin düşmənidirsə, bu halda it hürür. İt eyni anda hər ikisindədir. Bir tərəfdən o hürməklə davam edir. O bir tərəfdə isə hələ də quyruğunu yelləməklə davam edir. İt siyasət işlədir. Hər iki haldan hansı baş versə, o özünü rahat hiss edir. Əgər it görsə ki, sahibi gəlib həyata girən adamla dostcasına görüşür, it bu halda quyruğunu bulayır, hürməyini dayandırır. Bu vaxt onun bütün enerjisi quyruq bulamağa gedəcək. Əgər sahibi yad adamı görüb qəzəblənsə, it bu halda hürməklə davam edir, quyruğunu bulamır. Onun bütün enerjisi hürməyə sərf olunur. Sizin də qəzəbiniz belədir. Nəyi necə etməyə tərazlaşdırırsınız? Nə qədər verəcəklər? Limiti keçmə. Başqa şəxsi qəzəbləndirməyin və s. Xalis qəzəb gözəldir. Çünki bütövdür. İçində hər şey var. İsanın başına gələnlərə bir baxın. O, bir gün böyük bir məbədə gedir. Orada pul dəyişənləri və onların masalarını görüb cinatına minir. Qəzəblənir. Mərhəmmətin və sevginin içində olan eyni enerji. Qalın əllə silahsız bütün pul dəyişənləri qovub, məbəddən çıxardır. Onların masalarını aşırdır. Həqiqətən də o çox qəzəbli olub. Çünki bir neçə pul dəyişəni məbəddən qalın əllə qovub çıxarmaq o qədər də asan deyil. Onun içində gələn qəzəb əsl, xalis qəzəbi idi. Hindlər bundan məyus olurlar. Onlar inanmırlar ki, belə hərəkət edən İsa maarifpərvərdir. İnsanların içində narahatlıq var, idealar var. Reallığı görmək, maarifpərvər şəxsi görmək əvəzinə onlar müxtəlif konsepsiyalarla hazırdırlar ki, nəsə səhv tapsınlar. Belə düşünürlər ki, əgər kimsə onlar deyəni etmirsə, o maarifpərvər deyil. İcazə verin, öz sözümü deyim. Heç bir maarifpərvər insan sizin kimi dünyadan xəbərsizlərin zövqünə uyğun olanı etməz. Bu mümkün deyil.